Salam değerli futbol severler. UEFA Avropa Ligasının 16'da bir mərhələsinin playoff maçlarının püşkatması keçirilib. Belə ki, artıq rəqibləri bəlli olub. Püşkatmada hal-hazırda ekranda gördüyünüz Çempionlar Ligası qrup mərhələsində 3-cü pillədə qarşılaşmış klublarla Avropa Ligasında qrup mərhələsində 2-ci pillədə qarşılaşmış klublar iştirak edib. UEFA Avropa Ligasının qruplarında 2-ci pillədə qərarlaşan Rangers, Real Sociedad, Napoli, Olympiakos, Lazio, Braga, Real Betis və Dinamo Zagreb komandaları Çempionlar Ligasının qruplarında 3-cü pillədə qərarlaşmış Leipzig, Porto, Borussia Dortmund, Şerif, Barcelona, Atalanta, Sevilla və Zenit komandaları ilə üz-üzə gələcəklər. Püşkatma nəticəsində komandaların rəqibləri bəlli olub. Həmin rəqib cütlükləri sizlərə təqdim edirəm. Bu arada videonu bəyənməyi və şərhlər bölümündə fikirlərinizi yazmağı unutmayın. Həmçinin kanala abunə olmaqla verilişlərimizdən anında xəbərdar ola bilərsiniz. İspaniyanın Sevilla komandası, Xorvatiyanın Dinamo Zagreb komandasını, İtaliyanın Atalanta komandası, Yunanistanın Olympiakos komandasını, Almaniyanın Leipzig komandası, İspaniyanın Real Sociedad komandasını, dünyanın ən güclü klublarından olan İspaniyanın Barcelona komandası, İtaliyanın Napoli komandasını, qonşu Rusiya Respublikasının Zenit komandası, İspaniyanın Betis komandasını, Borussia Dortmund, Almaniyanın Borussia Dortmund komandası, Şotlandiyanın Rangers komandasını, Moldovanın Şerif komandası, Portugaliyanın Braga komandasını, Portugaliyanın Porto komandası, İtaliyanın Lazio komandasını sınaqdan keçəcək. Qeyd edək ki, playoff mərhələsində ilk görüşlər 2022-ci ilin fevralın 17-sində, cavab qarşılaşmaları isə bir həftə sonra oynanılacaq. Mərhələni adlayanlar 8-də 1 final mərhələsinə yüksələcək. Avropa Ligası ilə yanaşı bugün Çempionlar Ligası və UEFA Konferans Ligasının püşkatma mərasimləri də keçirilib. Həmin videoları kanalımızdan izləyə bilərsiniz. Ümumi məlumat üçün bildirim ki, Qarabağ komandası playoff mərhələsində Marsel ilə rəqib olacaq. Videonu bəyənməyi, şərhlər bölümündə fikirlərinizi yazmağı unutmayın. Həmçinin kanala abunə deyilsinizsə, abunə olun ki, bütün verilişlərdən anında xəbəriniz olsun.